Azərbaycanda həm qadınlar, həm də kişilər arasında nikaha daxil olma yaşı artıb. Hər iki tərəfin gözləntilərinin çox olması, kariyera qurmaq həvəsi, işsizlik, ailə daxili müdaxilələr və başqa səbəblər vətəndaşların gecəvlənməsinə gətirib çıxardır. Hazırda 30-40 yaş aralığında ailə quranların sayında artım müşahidə olunur. Bəs bu proses cəmiyyətimizdə hansı fəsadlara yol aça bilər? Sağlam Cəmiyyət Hərəkatının rəhbəri Elçin Bayramlı dinləyək. Bəli, çox təəssüf ki, son illərdə statistikada aydın görünür ki, həm oğlanlar, həm qızlar arasında evlənmə yaşı xeyli yüksəlib. Real olaraq biz gördüyümüz hardasa 30 yaşa çatıb. Hətta bir çoxları 35 yaşa qədər evlənə bilmir. Evlənmək istəmir bəzi hallarda. Deməli, bunun iki əsas fundamental səbəbi var. Biri sosial-iqtisadi səbəblərdir. Digəri mənəvi-psixoloji səbəblər. Sosial-iqtisadi səbəblər hazırki vəziyyətlə bağlıdır. Yəni, ölkədəki işsizlik, yoxsulluq, kasıbçılıq, deyək ki, evsizlik, gəlir azlığı, bu kimi problemlər gənclərin evlənməsinə imkan vermir. İkinci bir səbəb mənəvi-psixoloji səbəbdir. Deməli, son 30 ildə aparılan təbliğat mənəvi-psixoloji yönümdə. Televiziyaların apardığı təbliğat, psixoloqların apardığı təbliğat belə bir fikir formalaşdırıb ki, gənclər ancaq öz əyləncələri üçün yaşamalıdır, yalnız iş, təhsil, kariyer üçün yaşamalıdır, ən lazımsız, ən axırıncı plan evlilikdir. Bu da gətirir, ən yaxşı halda 30-35 yaşa qədər gənclərə evlənməyə imkan vermir. Faktik olaraq, gec evlilik, erkən evlilikdən hardasa 200 dəfə daha ağır faciədir. Konkret olaraq bir millətin məhv olması deməkdir. Tibbi olaraq da gec evlilik çox ciddi problem yaradır. Tibbi, bioloji olaraq elmi faktı. Üstəlik, psixoloji olaraq da belə bir problem yaranır. Sonradan onlar evlənə bilmir, müvafiq həyat yoldaşı tapa bilmir. Yəni, beləliklə, ailə institutu darmadağın olur. Ümumdünya Səhiyyə Təşkilatının çox uyğun təlimatları var ki, ortalama evlənmə yaşı 22 yaş civarında məsləhətdir. Yəni, 22 yaş ətrafında ən uğurlu evlənmə vaxtıdır. Amma bizimkilər nə dünya elmini qəbul edir, nə beynəlxalq təşkilatların tövsiyələrini qəbul edir, hər şeyə tüpürürlər ki, biz ağıllıyıq, yəni 35 yaşda evlənmək lazımdır. Bu, biabırçılıqdır və belə bir təbliğatın qarşısı alınmalıdır.